Avdıra. Afqan heç şırtdığı tovu. Belə, bəhər gəl. Bunu çəkirəm, deyir, yarı yaxşıdır. Budura çəkirəm də nə? Bax, burada nə? Güzələr altına direktörlə maşın burada eləmək. Burada da odun modun eləmək. Bircə dənə direkt qoyursa yaxşı olur. Hey, şırtdığı, qorxuram ağırın əlim, bəhər gəl. Afqan, bəhər gəl. Ay, belində daha az qalıbdır, nə var yox? Qorxuram. Bizə heç də deyir. Ay, bu balqı, malqı nədir? İraq olsun adam vura. Qurdalanma, belə çıx. Ki qorxuram ağırın əlim belə. Bax, ki balqı odur orada qırılıb. Biri də bax, budurana burada. Afqanı bir belə uzat, bir əsə. Çartıyı vaca o. Hə, çartıyı, o da qırıqdır, sırf onu qoymayacaq. Bu da bax, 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 budura bu yeşi dəyif qavağına qoydunuz. Budura bax, bunu dəyif. Durbaya sökəmişdiniz, nədir? Qara, bax, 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 qoğildir. Qadır. Buna bax. Bütün hər yeri bir-birinə qatıb bunu meyrət günə qalsın. Qiyasın öynün böyrünün otluğuna bax, şifirdən sürçüb düşüb. Ay, Rəşad, hələ öz mal damından xəbəri yoxdur. İz yoxdur, gedib baxan bir ki, axırı har yedibdir. Mən damım Allah haqqı o dayı çordu da nə? İz yoxdur ki, gedən baxam, indi o dayı çubdur. İçi də dolayın, ondur xara-xura. İndi axırı nə olacaq, bilmirəm. Sizə qurban olum. Səsin gəlsin, ay xanım, həməşə balalarınızın üstündə olsun qaraltınız. Həmidin də sənadır. Allah can sağlığı versin. Nəvələrin, nəticələrin, hamısı sağ olsun. Amin olsun.